Investor şirkəti sizi salamlayır. Ötən həftənin cümə günü Amerika'da əmək bazarına dair statistik məlumatlar, xüsusilə də NFP göstəriciləri proqnozların üzərində açıqlandıqdan sonra dollar dünya birjalarında kəskin bahalaşır. Federal ehtiyatlar sisteminin sərt monetar siyasəti davam etdirmək üçün əsaslandığı ən önəmli statistik göstəricilərdən olması səbəbiylə, əmək bazarındakı artım federal ehtiyatlar sisteminin növbəti faiz artımı ehtimallarını da gücləndirdiyi üçün dollar indeksinə dəstək olur. Dollar indeksindeki artım devam ederse, avro dollar karşısında 1 dolar həddinə qədər uzlaşa bilər. Funt dollar məzənnəsi ötən həftə uzlaşması ilə yadda qaldı. Dollar indeksindeki artımlar fonunda 1 funt 1 dolar 19 sentə qədər uzlaşa bilər. Ötən həftə OPEC ölkələrinin gündəlik neft hasilatını 100 min barel artıracağı yönündə qərarını açıqladıqdan sonra Brent markalı neft dünya birjalarında kəskin uzlaşır. Hazırda 98 dollardan təklif edilən Brent markalı neftin bir barel üzrə qiyməti 96 dolların həddinin altına düşərsə 93 dollara kimi uzlaşa bilər. Artan geosiyasi risklər fonunda qızılı olan tələbin kəskin artması fonu nəticəsində qızıl 1794 dollara kimi bahalaşdı. Hazırda 1772 dollardan təklif olunan qiymətli metalın bir unsiya üzrə qiyməti 1779 dollar həddi üzərində möhkəmlənərsə artım tendensiyası 1800 dollara kimi davam edə bilər. Əlavə məlumatlar üçün investors.az/xəbər saytına müraciət edə bilərsiniz. Investors investisiya şirkəti sizə yatırımlarınızda uğurlar arzulayır.